Gah Rusiyanın, gah da Qərbin qoltuğunun altına sığınan İrəvanın, həm də bu güclərin planları və mənafeləri ucbatından sülhə gələ bilmədiyi aydındır. Azərbaycan dəfələrlə Ermənistana sülh təklif edib, müharibə istəmədiyini deyib, tələblərini irəli sürüb. 28 gündür Laçın yolunda davam edən dinç aksiyada sübut edir ki, biz haqqımızı dinç yolla tələb edirik, hələ ki dinç yolla. Nədir tələblərimiz? Tələb edirik ki, doğma Xankəndiyə gedə bilək. Tələb edirik ki, erməni silahlıları ərazilərimizi tərk etsin. Tələb edirik ki, Laçın yolu yalnız humanitar məqsədlərə xidmət etsin. Ərazilərimizin talanmasına son qoyulsun. Qarabağ erməniləri terrorçuların yox, bizim qanunlarla yaşasın. Ermənilər Qarabağa gəlib getdiyi kimi, azərbaycanlılar da Zəngəzur dəhlizi ilə öz ata-baba torpaqlarına gedə bilsin. Hansı tələbimizdə haqsızıq? Bunu BMT-də Azərbaycana qarşı çirkin planlar hazırlayanlardan ermənilərə az qala yas tutan Makron kimlərdən soruşuruq. Siz susmaqda davam edin, biz isə məqsədlərimizə doğru irəliləməkdə. Azərbaycan onsuz da istədiyinə nail olacaq. Bunun üçün daha 30 il gözləmək niyyəti də yoxdur. İndi seçim Ermənistan və himayəçilərindədir. Savaş yoxsa barış? Proqnozlar Nərmin Nurəddin qızının süjetində. Azərbaycan və Ermənistan son müharibədən 2 il sonra növbəti qarşı durmaya doğru gedir. Bu fikir nüfuzlu Foreign Policy jurnalının 2023-cü ildə izlənləcək 10 münaqişə adlı məqaləsində yer alıb. Yazıda Rusiya-Ukrayna müharibəsindən tutmuş, Ermənistan-Azərbaycan münaqişəsinə qədər 10 ən kəskin toqquşmadan bəhs edilir. Analitiklərə görə yeni qarşı durma 44 günlük müharibədən fərqli olaraq daha qısa müddətli olub, Azərbaycanın qələbəsi ilə yekunlaşacaq. Çünki Ermənistan 2 il müddətində güclü ordu yarada bilməyib, Azərbaycan isə əksinə güclənir. Ordusu Ermənistanın qoşunlarını bir neçə dəfə üstələyir, daha yaxşı təchiz olunub və Türkiyə tərəfindən dəstəklənir. Avropanın Azərbaycan qazına artan tələbatı isə Bakının siyasi mövqeyini gücləndirib. Düşünürəm, həm sərhəd zonasında həm Laçın yolu üzərində ola bilsin ki, hər hansı bir addımlar atılsın Azərbaycan tərəfindən. Amma hər ki, mən düşünürəm ki, 1-2 ay, 3 ay ilin əvvəlində biz müəyyən bir diplomatiya üçün imkanlar yaradacaq. Ola bilsin ki, müəyyən bir təhlükəsiz addımlar olacaq ki, Azərbaycanın tam sərhəd boyu təhlükəsi təmin olunsun və Laçın yolundan hərbi məqsədlərdə istifadə olunmasın. Ekspertlər hesab edir ki, diplomatiya fayda verməsə, Azərbaycan təhlükəsizliyini tam təmin etmək üçün ciddi addım atacaq. Azərbaycan isə yenidən gücünü nümayiş etdirməyə hələ ki ehtiyac görmür, amma təhlükəsizlik Azərbaycan üçün ən vacib məsələdir. Bu il biz hərbi gücümüzü daha da artırmışıq. Bu sahəyə daim böyük diqqət göstərilir. Azərbaycan həm 2-ci Qarabağ müharibəsi dövründə öz hərbi gücünü göstərmişdir. Eyni zamanda müharibədən keçən 2 il ərzində biz aparılan silahlar nəticəsində yeni silahlı birləşmələrin yaradılması nəticəsində silahlar və müasir texnika ilə ordumuzu təchiz etməyimiz nəticəsində daha da böyük hərbi potensiala malik oldu. Bəs Ermənistan ötən il sülh üçün nə etdi? Gah Brüssel formatına Fransanın cəlb etmək istəyinə düşdü. Gah da Moskvada hə dediyi məsələlərdən yayındı. Paşinyanın ətrafında bir sıra onun yeni müşavirləri var. Onlar ona belə bir məsləhət görüblər ki, məsələləri gəl üst təxirə salaq, baxaq geosiyasi cəhətdən hansı hadisələr baş verir, bəlkə bu məsələni təxirə salsaq, nə vaxtsa biz bunu həll edərik. Yəni, söhbət gedirik ki, Qarabağı yenə gündəmə qoyub, faktiki olaraq bunlar Qarabağın müstəqilliyindən danışırlar və sonra da nəticədə də o miyatsun məsələsidir. Amerika Birləşmiş Ştatlarının isə bu prosesdə gedişləri ilk baxışdan anlaşılmazdı. Məsələn, Vaşinqton ərazi bütövlüyümüzü tanıyır. Amma Birləşmiş Ştatların səfiri azad edilən ərazilərə 2 ildir ki, getmir. Bəzi rəsmiləri isə baş verən son gərginliklərdə Azərbaycanı günahlandırır. Rəsmi açıqlamalar bir yana qalsın, amma belə qeyri-rəsmi təmaslar onu göstərir ki, ABŞ burada onun strateji məqsədi sülhə nail olmaqdır. Niyə? Ona görə ki, onlar yaxşı bilirlər ki,
bu vəziyyət, bu vəziyyətdən Rusiya istifadə edir öz imperialist məqsədlər üçün. Eyni zamanda bu şərhlərdə işarə vurulur ki, bütün məsələlər həll olunmalıdır və burada söhbət gedir ki, ermənilər də dialoqa başlamalıdırlar. Ermənistan indi də Xocalı hava limanını işə salmaqla Qarabağa hava dəhlizinin açılmasından dəm vurur. Əlbəttə, bu mümkündür, amma Xocalı aeroportunun Azərbaycanın nəzarətinə verilməsi ilə. Nə deyək, deyəsən Ermənistan bardağı daşıran son damlanı axtarır.